Güzel terapiye mevcudu. Biz sitesiz efirimizde mesela musiki terapiyasından danışıyoruz bu üzerinde. Ama bir de var biblioterapiye. Açıyorsunuz kitapları, sevimli kitaplarınızı, okuyorsunuz. Hiç özünüz yok. Hem de aile üzerleriniz için de bunu edebilirsiniz. Resesli formada bunu edemeyi olar. Analar, uşaklar için müeyyen kitapları okuyup. Oradaki o terapiye neden ibaret? Yani o muhalecesi onun yumuşatması, rahatlaşması neden ibaret? Hansı kitabın hansı psikolojiye təsiri nelerdi? Bu barədə sujetimiz var. Okuduğumuz kitablar dünya görüşümüzün formalaşmasına kömək etməklə yanaşı, müxtəlif situasiyalar qarşısında çıxış yollarını da göstərir. Əsərdəki hadisələrin və obrazların təhlili isə kitablar terapiyadır. Psixologiyada ən çox istifadə olunan metodlardan sayılan biblioterapiyanın tarixi qədim köklərə dayanır. Terapiyada ilk vaxtlar dini kitablardan istifadəyə üstünlük verilsə də, 17-ci əsrin sonlarında bəzi Avropa ölkələri psixi pozuntuların müalicə olunması üçün yeni üsullar axtarmağa başladılar. Daha sonra 1802-1810-cu illərdə Benjamin Rush tərəfindən biblioterapiya üsulu irəli sürüldü. Tədbiq olunan bu metod bugünə dək psixoloji problemlərin aradan qaldırılmasında istifadə olunur. Birinci növ olaraq öz-özünə psixoterapiya, yəni özünə oxuyaraq insanın öz-özünü problemlərini aradan qaldırmasına yönələk bir növdür. İkinci növ biblioterapiya isə kreativ biblioterapiya, daha çox yaradıcı biblioterapiya hesab edilir. Kitabla terapiyanın qrup şəklində həyata keçirilməsinə daha çox diqqət olunur. Burada əsas məqsəd insanların kompleksdən azad olması və fikirlərini sərbəst ifadə edə bilməsidir. Kitabla terapiyada diqqət edilməli əsas məsələ pasiyentin psixoloji durumuna uyğun olaraq doğru kitabın seçilməsidir. Qrup şəkilli terapiyada oxucu əvvəlcə obrazı özünkləşdirir. Daha sonra obrazlardan təsirlənərək müxtəlif hisslər keçirir. Yaşadığı problemin yalnız ona aid olmadığını öyrənir və yeni yaradıcı yanaşma ilə fərqli qərarlar qəbul edir. Eyni zamanda biblioterapiya üsulu müstəqil işlənməklə yanaşı, digər psixoterapiya növləri ilə yanaşı şəkildə də tətbiq olunur. Bu, psixanaliz, gestalt terapiya və digər kognitiv davranış terapiyası ilə yanaşı şəkildə biblioterapiyalardan istifadə etdikdə çox yaxşı səmərə verir. Psixoloji konsultasiya əsnasında seansların sayını psixoloq müəyyən etdiyi halda qrup şəkilli terapiya da bu dinləyicilərin özündən asılıdır. Biblioterapiya ilə müalicə sosial adaptasiya problemi yaşayan insanlarda yeni düşüncə modelləri formalaşdıraraq insanlara müsbət təsir edir. Kitablar insanların ən etibarlı dostu, bəzən yuxusuz gecələrin, bəzən də uzaq yolların təksirdaşıdır. O, sizi susaraq dinləyən və ən doğru yol göstərən kompas kimidir. Natavan Abbaslı, Ruslan Əsədov, Allah Şükürverdiyev, Təli Səhər.